Liviyada döyüşən muzlulardan ibarət Wagner qruplaşmasının keçmiş komandiri döyüşü niyə uduzduqları ilə bağlı açıqlama verib. Marat Qabidullin Türkiyənin müdaxiləsini diqqətə almadıq, buna görə məğlub olduq deyə qeyd edib. O döyüşçülərinin məğlub olduqlarına görə komandirlərə inamlarını itirdiyini, Türkiyə ordusunun müdaxiləsini yetərincə qiymətləndirmədiyini deyib. Marat Qabidullin döyüşə düzgün hazırlaşmadıqlarını da əlavə edib.